Demek dünən toylardan da biri Kamilə xanım Nəbiyevanın toyuydu. Səhnəmizdə belə xanımlar çox olsun ki, bizim sənətin adı da uca olsun. Səsi də gözəldir. Hər şey Allah Taala. Mən elə dünən özünü gördüm, biz bir salonda eyni yerdə bəzənirdik. Orada dedim ki, Kamilə xanım, Allah sizi xoşbəxt eləsin və sənətimizdə, səhnəmizdə sizin kimi xanımlar çox olsun. Bəli. Qısa bir süjet hazırlamışıq o toydan, gəlin bərabər baxaq. Sən orada baxın, sən çəkirlər, sən orada. Elimizin toy kimi gözəl bir adəti var. Bir gündə iki toya şahidlik edən rəngarəng komandası bu dəfə səsi ilə, xanımlığı ilə, zərafəti ilə hər zaman sevilib seçilən gözəl xanəndə Kamilə Nəbiyevanın toyundan özəl görüntüləri təqdim etmək üçün iş başındadır. Saflıq təmizlik rəmzi olan ağ rəngə bürünmüş gəlinliyi ilə göz oxşayan Kamilə Nəbiyeva və həyat yoldaşı Pərvin bəy toy həyəcanını bizimlə bölüşdülər. Ən böyük arzularından da biri atavın səni belə görməyi idi. Çox sağ ol, rəyin var olasan. Bəli, atamın ən böyük arzularından biri idi. Allahın qismətidir. Yəqin ki, onun ruhu bu gün şaddır. O məni bu günə izləyir, bilirəm. Yuxuna gəlibmi heç? Gəldi, xeyir duasını verdinmi? Bəli, bəli. Bəli, gəlibmi. Elə uzaqdan baxdı mənə. Yəni mən bilirəm ki, o hər dəfə mənim yuxuma gələndə mən heç onunla yuxuda danışmamışam, amma yəni bilirəm ki, o mənə ürəyindəki arzularını bildirib. Yəni mən bilirəm ki, o bu gün məni izləyir. Onun ruhu şaddır. Allah ona qəni-qəni rəhmət eləsin. Allah heç bir evi böyüksüz eləməsin. Gözünü axtarırım onu. Bəli, əlbəttə ki. Atan öz əmanətini öz yarına əmanət elədi. Bəli. Pərvin bəy, Kamilə xanımı nə qədər sevirsiniz? Özü bildiyi qədər. Elə mövzulara girişmə. Nə qədər sevirsiniz? Məncə bu yəni deyiləcək qədər deyil axı. Bu deyiləcək qədər deyil. Onun ən böyük arzusu atası gəlinlikdə görmək idi. Atasının yadigarını sizə yadigar elədik. Əminəm ki, atası qədər qoruyacaqsınız. Təbii ki, inşallah biz də əlimizdən gəldiyi qədər ilə dəstək olacaq. Gözün içinə baxıb deyə bilərəm ki, Allah bizi xoşbəxt eləsin. Atasının yoxluğundan sonra ona həm ana, həm də ata olmağı bacaran, bir gözü ağlasa belə qızının xoşbəxtliyi ilə üzü gülən Şəlalə xanım öz hisslərini belə çatdırdı. Balama nə arzulayıram, dünyanın xoşbəxti olsun. Onun ən böyük, Kamilənin ən böyük arzusu idi ki, atası onu ağ gəlinlikdə görsün, amma görə bilmədi. Qismət, babamızın yaralı yeridir, hər hala ruhu buradadır, nə deyim, o barədə çətindir bizə danışmaq həqiqətən. Bir tərəfimiz elə bil qırıqdır, amma bir tərəfdən də xoşbəxt hiss eləyirəm özümü. Ki, balamın xeyir işidir, şad işidir. Bir an gözümü yumuram, deyirəm, açardım, görərdim, tahir bölümdə oturub. Çətindir bizi için. Kamilən ilk xeyir işi olacaq deyə tahir mənim yuxuma girdi. Həm də elə bir ki, o xeyir duasını verdi. Gördüm gülə-gülə, deyir, qızım, sənə xoşbəxtçilik arzulayıram. Hə, əlbəttə, yuxumuza girdi tahir.